Salam İslam TV kanalının dəyərli izləyiciləri, hər birinizi yeni videomda xoş gördüm. Bu günkü videomda yenə ibrət alınmış hekayədir. Hazırsınızsa, keçək hekayəmizə. Ramazan ayında bir neçə gənc oğlan yaxşılıq bir kişini kimsənin görə bilmədiyi bir yerdə xörək yediyini görüb ondan soruşdular. Ayçi, sən oruc değilsən, nə yemək yeyirsən? Kişi cavab verdi: Orucu, amma yalnız su içir və xörək yeyirəm. Cavanlar onun lağa qoyub gülüşərək dedilər. Bəs necə orucsusan ki, hələ bir yemək yediğini də deyirsən? Ki dedi. Mən yalan demirəm, həqiqətən orucam. Yalan danışmıram. Heç kəsin qəlbin qırmıram. Sizin kimi heç kəsi lağa qoymuram. Kiminsə qeybətini etmirəm. Keçəsən malında, pulunda, varında dövlətində gözüm yoxdur. Kiməsə qəlbimdə kim bəsləmirəm. Yalnız xəstəliyimə görə mədəmə oruc tutura bilmirəm, amma başqa bədən üzvlərim orucdur. Sonra iki gənc cavanlardan soruşdu. Bəs siz necə? Siz də orucsunuzmu? Xəyalətdən başını aşağı salan cavanlar qısık səslə dedilər. Xeyr, biz oruc deyilik. Çünki yalnız xörək yemirik. İndi əziz dostlar, siz bu hekayədən nə anladınızsa, nə başa düşdünüzsə, zəhmət olmasa yorumlar bölməsində mənimlə öz fikirlərinizi paylaşın.